Salam, hər vaxt xeyir olsun, əziz qonaqları. Zeynəb Otan qəsəbəsində mərkəzi yoldan 8 metr içəridə belə bir 4 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyətə bir 3 maşın girir. Döşəməsi daşdan döşənib. Həyətdə trapı var. Bura su kanatı qoyulub, yəni bulaq kimi düzəlib. Bura evin zirzəmisidir. 5 taş hündürlüyündədir. Yəni 4 otaq kimi, həyət 4 otaqlı bir evdir. Bura bir otaqdır. Bura mətbəxidir. Bu sanitar qovşağıdır. Buranı kirayə vermək üçün düzəldib. 6 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evə. Bura mətbəxidir. Bura qonaq otağıdır. Evdə kombi var, yəni kombi çəkilib. Bura sanitar qovşağıdır. Tam təminlidir. Sənət qutusu olacaq. Bura ikinci yataq, sistem yataq otağıdır. Bura ikinci yataq otağıdır. Ev kreditlə satılır. Evin qiyməti 100 mindir. 10 min qabaqca ayda 500 manat. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.